Mərkəzi Bankın sabiq sədri Elman Rüstəmovun nikahdan kənar oğlu olduğunu deyən 14 yaşlı yeni yetmə Aqilin yaydığı iki ardıcıl müraciət müzakirələrə səbəb olub. Belə ki, onun anasının kimliyi, Elman Rüstəmovun nikahdan kənar xanımının mövcudluğu araşdırma obyektinə çevrilib. Axaras xəbər verir ki, Elman Rüstəmovun nikahdan kənar xanımının olması haqda bir neçə il öncə məlumat yayılmışdı. Bildirilirdi ki, Sevinç Rəslova adlı xanım Mərkəzi Bankın İdarə Heyətinin sabiq sədri Elman Rüstəmovun katibəsi olub və onların münasibətləri də oradan yaranıb. Bir müddətdən sonra isə Aqil dünyaya gəlib. İddialara görə, Elman Rüstəmov ikinci xanımını və nikahdan kənar övladını Dubaya köçürüb və orada onlara yaşamaları üçün bütün imkanları yaradıb. Sevinç Rəslovanın adına mülklər, külli miqdarda vəsait, o cümlədən, bahalı maşınlar var. Həmçinin, Sevinç Rəslovaya İsveçrədə təmtəraqlı villa da alıb. Aqil Rəslovun da zəngin həyat yaşadığı qeyd edilirdi. Aqilin ilk video müraciətindən belə aydın olur ki, hazırda Sevinç Rəslovanın adına olan mülklər və varidatı Elman Rüstəmov geri almaq istəyib. Sevinç Rəslova buna etiraz etdikdə isə təzyiqlər başlayıb və bütün bu qalmaqalın ictimailəşməsinin də səbəbi budur. Qeyd edək ki, Aqil Rəslovun ötən gün Dubaydan Bakıya xüsusi reyslə gətirildiyi bildirilir.